Hiçbir evi ocağı heç kişisiz olmasın. Heç bir qızı oğlu kaş atasız qalmasın. Canı sağ olsun təki, atanın, qardaşların başı üstə dayansın qoy həyat yoldaşların. Kişi sütun kimidir, uçuq köman olsa da. O bir dağdır, elə bil, bir iş bacarmasa da. Eşikdən gətirdiyi qəpi quruş olsa da, sanki milyon girəcək evinə az olsa da. Balanıza atadır, atanıza baladır, oğul sözü şipşirin, oğul sözü baldadır. Ey qadınlar, qoruyun evinizdəki bəyi. Qadını qadın kimi əsil kişi ucaldır. Kişisiz bir qadının, bilin, yoxdur dünyası. Kişisiz xanımlara şirin söz də acıdır. Milyonlar qazansa da yoxdur din, bərəkəti. Kişi olan ocağın keçərlidir söhbəti. Ataları çox sevin, qardaşları çox sevin. Ömrünüzdəki bəyi bəy kimi sahiblənin. Kişini kişi edən evindəki xanımdır. Atam başımda tacım, qardaşımsa canımdır. Bayram olmur o evdə, əgər bir bəy yoxdursa, nə olsun ki, süfrədə yüz naz neymət çoxdursa, əgər sarayın olsa, işıqların yansa da, o evdə çıraq sönür, əgər kişi yoxdursa. Nə qədər şax dursa da, ən qüdrətli bir qadın, qoz ağacı kimidir daş atan nadanların. Cibində pul olsa da, dilənçi tək görünər. Üzü gülər, sevinər, içində yüz dərd çəkər. Kişisiz bir torpağa nadanlar ayaq basar. Mübarizlər olmasa, qadınlar başsız qalar. Əskər kimi dayaqdır Azərbaycan kişisi. Oğul doğuna qızlar, doldurun səngərləri.